Ölüyə qalan ehsandır. Bay! Ölüyə qalmır o. Gəlib yeyib qarın otaranlara qalır o. Ölüyə qalan kəfəndir, bir də 2 metrə gor. Həyatı boyunca çiçək almayıb. Məzarı güllərlə dolan adamlar. Neyniyir al-əlvan gülləri axı, ömrünün çiçəyi solan adamlar. Sağ ikən bir həmdəm dost tapılmadı. Bu tilsim, bu düyün heç açılmadı. Bir dəfə dərdinə çarə qılmadı cənazə namazını qılan adamlar. Hamımız məhkumuq çıxıb getməyə, ehtiyac duymuram heç gizlətməyə, toplanır bir yerə vida etməyə, saxta üzüntülər, yalan adamlar. Mərhumu varlığın xəyal eləyir, molla cəmaata sual eləyir, üstəlik haqqını halal eləyir, bir verib beşini alan adamlar. Mərhumu dəfn edib məzardan sonra, qarnın oxalayır nahardan sonra, gülüb əylənirlər mağardan sonra, mağarda ağlaşma salan adamlar. Ömrün baharından, yazından azdır. Kədər çox, xoşbəxtlik payından azdır. Bir əl barmağının sayından azdır. Ölənlərə sadiq qalan adamlar. Saxta üzüntülər, yalan adamlar. Yəqin şeirdə başa düşdün, oraya toplananlar nə üçün yığılır.